Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı media məsələləri üzrə ekspert, hüquqşünas Ələsgər Məmmətlidir. Ələsgər bəy, xoş gəlmisiniz studiyamıza. Ələsgər bəy ilə biz son günlər gündəmdə olan media və internet azadlığı mövzusunda danışacağıq. Ələsgər bəy, son vaxtlar bəzi hakimiyyət nümayəndələri tərəfindən, yəni sosial şəbəkələr, eyni zamanda da internet media resursları hədəfə alınıb. Sizcə bu məqsəd yönlüdür, yoxsa belə deyək də, sadəcə bir hədədir? Mən düşünürəm ki, məqsəd yönlüdür. Çünki Azərbaycanda alternativ informasiya resursu kimi hal-hazırda sosial şəbəkələr və internet media ciddi rol oynayır və bir mənalı olaraq ənənəvi media artıq yeni mediyayı uduzur. Bunu istər-istəməz bunu hər kəs görə bilir. Azərbaycan televiziyaların reytingi çox aşağıdır. Azərbaycanda qəzet mətbuatı demək olar ki, bitib. Azərbaycanda radio faktiki olaraq çox məhdud və FM resursları və o da yenə eyni televiziyaların nəzarəti altındadır. Yəni, müstəqil bu aspektdən nə televiziya, nə radio yoxdur. Bunlar da öz növbəsində alternativ resursların, yəni alternativ informasiya resurslarının və fərqli, həm də pluralist bir ortamın mövcudluğuna ciddi təhlükə yaratdığı halda yeganə çıxış yolu, yeganə nəfəslik Azərbaycanda sosial media, xüsusilə Facebook və paralelində Facebook üzərində bu və ya digər formada yerli və xarici resurslarda olan onlayn mediyadır. Və burada son proseslərin də ortaya çıxmasının məncə ən böyük səbəblərindən biri, xüsusilə ikinci devalyasiyadan sonra ölkədə baş verən müxtəlif yerlərdə xırda çapda da olsa etirazlar və bu etirazların sosial şəbəkə üzərindən çox geniş şəkildə xəbərlənməsi istər-istəməz hökumətdə bir narazıcılıq yaratdı. Çünki əgər bunları xəbər kimi cəmiyyətə təqdim etmək istəkləri olsa, televiziyalarda verərdi bunu. Demək ki, hökumət bu tip xəbərlərin dolaşmasını uzun vadədə özü üçün bir təhlükə hesab edir və bu təhlükə mənbəyi kimi sosial şəbəkəni və interneti gördüyündən son günlər gedən söhbətlərin böyük əksəriyyəti yəqin ki, növbəti günlərdə internetlə, internet media ilə bağlı müəyyən tənzimləmələr adı altında müəyyən məhdudlaşdırıcı aspektlərin gündəmə gətirilməsi ilə müşahidə olunacağını ehtimal edə bilər. Düşünürsünüz ki, bu addımlar atıla bilər? Mən böyük ehtimalla indiki mərhələdə danışanların kimliyinə baxdığımızda, eyni zamanda məqsədlərinə baxdığımızda, nələri önə çəkdiklərini gördüyümüzdə bu ehtimalı təbii ki, aydın görmək olur. Bəzi media saytlarının rəhbərləri dediyiniz o xırda çaplı aksiyaların işıqlandırılması ilə bağlı baş prokurorluğa çağırılır və onlara xəbərdarlıq edilir. Amma bir şey də var Azərbaycanda, yəni 1998-ci ildən bəri Azərbaycanda senzura rəsmi olaraq ləğv olunub. İndi bu çağırılıq xəbərdarlıq, hansısa bir media orqanının, rəhbərinin çağırılıq xəbərdarlıq olunması sanki bir senzorluq rolu oynamırmı? Əslində, çox aydın bir məqamı vurğuluyursunuz. Bu da ümumiyyətlə, ifadə azadlığının sərhədlərinin doğru dərk edilməsi məsələsidir. Azərbaycan, əlbəttə, 1-ci Qarabağ müharibəsi dövründə, hansı ki, bu həm də bizim müstəqillik mübarizəsi dövrümüzə düşmüşdü. O dövrdəki proseslərdən medianın, yeni azad medianın inkişafı eyni vaxtda təsadüf edirdi. Təbii ki, burada müəyyən çərçivələrin, müəyyən istər-istəməz məhdudiyyətlərin gətirilməsi düşünülə bilən idi. Amma 95-ci ildə konstitusiyamız qəbul olunduqdan sonra 98-də senzuranın ləğv olunması, eyni zamanda 2001-ci ildə Azərbaycan Avropa Şurasına həm qoşulması, həm də konvensiyaya qoşulması, 2002-ci il aprelindən etibarən Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasına qəbul edib, onun bütün qərarlarının ölkə üzrə icrasının tanıması bir mənalı olaraq ifadə azadlığına yeni bir çalar, yeni bir yanaşma məcburiyyəti gətirirdi. Bu yanaşma, təbii ki, siyasi hakimiyyət öncəlikli olaraq bunu dərk etdiyindən və bu prosesə getdiyindən buna qoşulmuşdu. Demək ki, ölkədə praktika, daha öncə nə varsa artıq unudulmalı və yeni bir praktika başlamalıdır. Və 2005-ci ilə qədər gedən proseslərdə sistemli olaraq biz gördük ki, təbii ki, yəni bunu zaman-zaman pozuntularda oldu, Azərbaycanla bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin 10-cu maddənin pozuntusu ilə bağlı iki fərqli qərarı da arda gəldi. Bu, müxalifət qəzetinə qarşı olan iş idi, Rövşən Kəbirli və Ağazadə işi, bir də digər bir iş daha sonra 2007-də Elnur Fətullayev işi. Bunların hamısı
bir şeyə xidmət edirdi ki, yəni ifadə azadlığının mahiyyətini doğru anlayıb ölkədə, istər qanunvericilik bazasında, istər onun tətbiqi praktikasında düzgün tətbiq edilsin. Amma indi son dövrlərinə baş verir, çox ciddi şəkildə ifadə azadlığından, onun mahiyyətindən uzaqlaşma baş verir. Yəni, istər hökumət, istər də hüquq-mühafizə orqanları ifadə azadlığının hara qədər müdaxil oluna bilən olduğu anlayışını kənara qoyublar. Bu, sadəcə konvensiya məsələsi deyil, eyni zamanda konstitusiyada müəyyən olunan çərçivə. Eyni zamanda 2001-ci ildə bizdə insan hüquq və azadlıqların tənzimlənməsinə dair konstitusiya qanunu müəyyən qəbul olunmuşdu və həmin qanunun çərçivəsi baxımından baxdığımızda hər iki halda indiki yanaşmalar kifayət qədər legitim olmayan müdaxilələrin önə keçdiyini göstərir. Prokuraturanın belə bir xəbərdarlıq etməsi özlüyündə mən bununla bağlı müəyyən bir araşdırma da apardım və yaydım mediada. Çox ciddi şəkildə bugün hökumətin düşündürməlidir. Nəyə görə medianın yaradıcılıq məsələsinə müdaxilə edir. Əgər ortada suç varsa, suç artıq xəbərdarlıq gərəkdirmir. Çünki xəbərdarlığa aid olacaq bir suç yoxdur. Əgər konkret olaraq ölkənin milli təhlükəsinə zərər verən, dövlət sirlərini yayan və ya bu və digər formada şəxsi həyata qəsd edən, kiminsə şəxsiyyətini aşağılayan hadisələr varsa, bunlar da cinayət məcəlləsində bu və digər formada təsvir olunub. Deməli, bunların icrası bütün halda ya lazımdır, ya da belə bir şey yoxdursa artıq xəbərdarlıq ola bilməz axı. Yəni, xəbərdar ayrılıqda bir sanksiya deyil. Və bizim əgər ölkə hüquq devləti və hüquq qaydalarının idarə olunduğunu iddia ediriksə, biz hökmən isnad etməliyik ki, nəyə isnad etdik, ki, haqqında qanun hansı müddəası bizə imkan verir ki, biz gedək, çağıraq hansı redaktoru, onu qorxudaq ki, bir də bunu belə yazma. Axı, kif haqqında qanunda çox aydın şəkildə bu qanun qəbul olunan zaman və sonra bunun tətbiqi ilə bağlı da dediyim o konvensiya qoşulduğumuz zaman biz xeyli düzəliş və dəyişiklik etdik. O proseslərin içində mən də iştirak etdiyim üçün çox aydın da xatırlayıram. Yəni, bu bizim nəsildir, bundan öncəki nəsil deyil ki, nəyisi unudaq. Çox aydın şəkildə bir çərçivə müəyyən olundu ki, kif azadlığına konstitusiyon və konvensional çərçivədən artıq heç kim müdaxilə edə bilməz. O cümlədən də hüquq-mühafizə orqanları. Təəssüf ki, bu son baş verən indiki halda həm kif haqqında qanunun, həm də konstitusiyanın müddəalarının artıq təsvir olunduğundan daha geniş şəkildə pozulması və ya ona məhdudiyyət gətirmək istəyidir. Belə deyək, həmin o media rəhbərlərinə göndərilən göndərişdə onların Mətbuat Şurasının monitoringinə əsasən çağırdıqları belə deyək, yazılır. Mətbuat Şurası bu işlərlə məşğul olmalıdır əslində? Bu da çox düşündürücü məqamdır ki, 2003-də biz Mətbuat Şurası yaradılan zamanki fəaliyyətləri çox yaxşı xatırlayırıq və o prosesdə müəyyən hüquqi dəstəklər də vermişik. O dövrdə Mətbuat Şurasının formalaşma məqsədi cəmiyyətdə bir uzlaşma, istər cəmiyyət, istər media arasında bir arbitr rolu oynayacaq və hər kəsinə etibar edəcək bir qurum yaratmaq. Körpü. Və bu qurumun özünün də idarə etməsinə diqqət eləsən, sən cəmiyyət nümayəndələri, həm də media nümayəndələri seçilmişdir. Bu körpü eyni zamanda medianın inkişafına problem yaratmayan bir körpüdür. Eyni zamanda cəmiyyətin mediaya dözümlüyünü təbliğ edəcək bir körpüdür. Yəni, bugün əgər biz mediadan inciyir isə, o zaman baxmalıyıq, görək, media gerçək rolunu icra etmək üçün ona nə qədər şərait yaratmışıq ki, biz ondan inciyirik. Bu çox önəmlidir. Yəni, media həqiqətən öz azadlığını istifadə edib artıq başqalarına mı müdaxilə edir? Yoxsa, ümumiyyətlə, ondan deyək ki, çox xırda-xırda, qopara-qopara mövcud olma mübarizəsi aparır. İndiki halda Azərbaycan mediası mövcud olma mübarizəsi aparır. Və ümumiyyətlə, medianın azadlığının bütünlüklə, təəssüf ki, bütün beynəlxalq hesabatlarda da bu belədir, Azərbaycan azad olmayan ölkə kimi, mediası azad olmayan ölkə kateqoriyasına düşür. Qismən bu kateqoriyanı deşən, dələn internet mediadır. Və indiki son hadisələrdə internet media resurslarının qəsdən, deyək ki, hədəf taxtasına çevirmək və onların heç bir yenə ortada doğrudan da legitim bir monitoring aparılsa, hər kəsin etibar etdiyi monitorlar bu işi görsə, konkret olan monitoringin şərtləri, qaydaları müəyyən olunsa, hansısa hüquq qaydalarına isnad olunsa və bu prosesdən sonra ortaya bir sənəd çıxsa, bu sənəd üzərində müzakirə aparmaq olar. Amma heç kim bunu bilmədiyi halda ortaya bir sənəd çıxır, birilərini bunlar məsuliyyətə cəlb olunsa ya da bunların filan hərəkəti qanuna ziddir demək, axı qanuna ziddi Mətbuat Şurası müəyyən edə bilməz.
qanuna zidd olmasını ancaq məhkəmə müəyyən edəcək. Əgər Mətbuat Şurasının da bu və digər formada deyək ki, narazıçılığı var idisə, hüquqları pozulan tərəflər üçün ən azından onlara bir tövsiyə verə bilərdi ki, gedin məhkəməyə. Amma belə olmadan halı birbaşa hansısa yayımı, hansısa informasiya, xəbərləməni siz bu və ya digər formada təhlükə görüb prokuraturaya şikayət etməniz artıq sizin gerçək missiyanızdan çox uzaqlaşdığınız və eyni zamanda Mətbuat Şurası olaraq artıq mətbuatın azadlığına və yaradıcılığına müəyyən problemlər yaratdığınız anlamına gəlir. Bəlkə də Mətbuat Şurası bunu o baxımdan edir ki, yəni bütün saytlara və media orqanlarına Mətbuat Şurası belə deyək, nəzarət etməlidir, orada belə deyək, dezinformasiyaların getməməsi üçün. Bu dəqiqə o qədər bu internet üzərindən o qədər saytlar yaranıb ki, onun heç rəhbərinin kim olduğu belə bilinmir. Hardan yazıldığı, hardan xəbərləri verdiyi belə bilinmir və çox az tanınsa da belə, yəni onların da bir kiçik də olsa auditoriyası var və onlar adətən dezinformasiyaları yaymaqla məşğuldurlar. Yəni bəlkə Mətbuat Şurası bunlarla iş aparmaqdan ötürü bir baş prokurorluğa müraciət edir və yaxud da ki, baş prokurorluq onlarla mübarizə aparmaqdan ötürü onları axtarıb tapmağa çalışır. Əvəzində isə gəlib belə deyək, ciddi saytların da rəhbərləri də qurunun oduna yaşayanmış kimi ora çağırılırlar və xəbərdar olurlar. Doğrusu o fikirlərlə tam razı ola bilmərəm ki, Mətbuat Şurası ümumiyyətlə bütün mətbuat sferasına nəzarət edir. Birincisi, əgər Mətbuat Şurası doğrudan da bütün sferaya nəzarət edirsə, televiziya jurnalistikasını da öz üçün almalıydı. Bunu ala bilməyib. Deməli, əgər Mətbuat Şurası televiziya nəzarət etmirsə, o zaman internetə necə nəzarət etdi və ümumiyyətlə bu anlayışı kim verdi buna? Mətbuat Şurası daha çox çap mətbuatı və agentliklərin yaratdığı bir jurnalist qurumudur. Başından öz nizamnaməsində də bu belə idi. Daha sonradan orada özlərindən hansısa internet media resursları da bəlkə müraciət elədi və onlar bir komissiya yaradıb, bura internet medianı da qismən daxil etdilər. Amma bir şey unutmayaq, Azərbaycanda internet media dediyimiz anlayış bir, ölkə ərazisi ilə məhdud deyil. Yəni, Azərbaycan dilli resursların böyük əksəriyyəti az domenində deyil. Belə olan halda, Mətbuat Şurasının az domenində olmayan hansısa resursu təftiş etmə hüququnu özündə tapması ümumiyyətlə şübhəlidir. Bəli, məsələn, musavat.com əgər Musavat qəzetinin saytı kimi deyək ki, bu prosesdə varsa və özü də o prosesdə iştirak edirsə ki, mən buradayım, üzvəm, bununla bağlı qərarınızı verə bilərsiniz. Amma hansısa, məsələn, deyək ki, ORG saytında olan və ümumiyyətlə heç bir Azərbaycanda yerləşməyən, bağı olmayan quruma biz sadəcə və sadəcə tövsiyə verə bilərik. Və tövsiyələrimiz də onlar nəzərə alıb almayacaq da yenə sərbəst qalırlar. Bu məsələnin birinci tərəfi. İkinci bir yəni, tərəfi... Yəni, üstünə getmək olmaz. Yəni, biri siz necədir? Sizin dediyiniz o məqamlar var ki, bəli, çox sayda dezinformasiya yaymaq üçün hansısa resurslar var. Və bu resurslar əgər doğrudan da məqsədləri dezinformasiya yaymaqdırsa, onun önünü Mətbuat Şurası kəsə bilməz. Heç birinə inzibati, nə yoldaşlıq qərarı ilə, nə bilim, arbitr qərarı ilə bunun önünü kəsə bilməz. Çünki bu ayrı bir təhlükəsiz məsələsidir. Əgər o resurslar bu və digər formada bir missiya üstlənibsə, bunun artıq qarşısının kəsilmək yolu Azərbaycan Mətbuat Şurasının bizim bildiyimiz sivil yolu deyil. İkinci bir məqam, Mətbuat Şurasının daha çox funksiyası həqiqətən mövcud olan qurumların peşəkarlığının yüksəlməsinə yardım edə bilər. Onlara yanlış yolda olduqları zaman öz peşə etika qaydalarına çəkmək üçün müəyyən tövsiyələr verə bilər. Amma Mətbuat Şurası inzibati bir resurs deyil. Yəni, kiminsə bağlanması, kiminsə açılması qərarını verməsi, kiminsə nəyə yazıb, nəyə yazmama göstərişi verməsi, bunlar inzibati yanaşmalardır. Əlbəttə, əgər mənim bir saytım varsa və mənim saytımda istəyirəmsə ki, doğruları yazan və reyting qazanam, o zaman mən peşə standartlarını birinci növbədə özümün əlifbam olaraq qəbul edib işə başlayıram. Yox, əgər mənim məqsədim kiməsə qara yaxmaqdırsa, o zaman heç bir peşə etikası filan mənim üçün əhəmiyyət daşımadığı üçün mən prosesin kənarından gedib haradasa bir domen alıb oradan və öz auditoriyama, o auditoriyanı mən qazanacağım, xeyir. Yəni, normal, gerçək Azərbaycan auditoriyası, Azərbaycan tamaşaçısı, izləyicisi, oxuyucusu onun istehlakçısı olmayacaq. Yəni, Mətbuat Şurasının burada hansısa dezinformasiya, yəni kiçik qrupları tamamən kontrol altına alma istəyin, əslində mən anlamıram. Nədən? Çünki bilirsiniz, gerçək insanlar, həqiqətən informasiya axtaran insanlar, həqiqətən bu və digər formada cəmiyyətdə və ümumiyyətlə ölkədə nə baş verdiyinə məlumat almaq istəyənlər həqiqi resurslara, hətta bugün həqiqi olaraq deyək ki,
televiziyası var, lisenziyası var vesaire, ona bakmırsınız. Neden? Çünkü inanmırsınız. Demek burada inan önemlidir. Siz eğer bir resursa inanmırsınızsa, o resurs ne yayarsa yaysın, o böyle zarar verebilmez ölçüye. Ve ölçü ahalisi, ben eminim ki böyle eseriyeti o resurslara itibar edirler ki, onlara doğrudan da itibar etmek mümkündür. Hatta o resurslara itibar etmirlər ki, onlar deyək ki, rəsmi şəkildə dövlət qeydiyyatından da keçmiş ola bilər, lisensiya da alır. Hətta dövlətdən vəsait də alır. Amma onun xəbərlərinə inanmırlar. Məsələn, real danışaq, Azərbaycan Dövlət Televiziyasının xəbərlərinin, rəsmi xronikasının kənara çıxın. Bunun xaricində orada gedən debat deyimmi, fərqli düşüncələrmi deyim, insanlar bunu nə qədər yadalab küçədə apardığı sorğunu nə qədər obyektiv tamaşaçıya çatdırır. Məsələn, ona sadəcə etibar edib, siz cəmiyyətdən məlumat alsanız, tamamən gedib ayrı yerə gedib çıxa bilərsiniz. Bu aspektdən məncə Mətbuat Şurasının funksiyası deyil ki, hər kəsi təftişləyib, hər kəsi reytinqli yüksək obyektiv bir durum halına gətirsin. Bəli, tövsiyəsini verəcək, amma siz qurum olaraq daha effektiv işləmək istəyirsinizsə və daha çox reyting istəyirsə, siz obyektiv, tərəfsiz, qərəzsiz olacaq, operativ olacaq, balanslı olacaqsınız və pluralist olacaqsınız. Yox, əgər bunu istəmirsə, siz konkret olaraq birilərini tapşırın yerinə yetirirsiniz. O zaman bunların heç biri sizə lazım deyil, sizin auditoriya da sizə lazım deyil. Sadəcə bir tərəfli təbliğatla məşğul olarsınız ki, necə ki bizim medianın 90% təbliğatla məşğuldur. Aha, siz hakimiyyətin nəzarətində olan saytları yəqin ki nəzərdə tutursunuz. Siz də vurğuladınız Ələsgər bəy ki, Azərbaycan beynəlxalq təşkilatlarının hesabatlarına görə heç də uğurlu yerlərdə deyil. Misal üçün, siz medianı misal gətirdiniz. Verir mi az, bəli, konkret olaraq reytingində Azərbaycan azad olmayan ölkələr kateqorisində. Bəli, qeyri-azad ölkələr sırasında da, eyni zamanda insan haqları vəziyyətinə görə də uğursuz yerdə qərarlaşır. Medianın vəziyyətinə görə də azad media yoxdur, Azərbaycanda yazırlar beynəlxalq təşkilatlar hesabatlarında. Bir tərəfdən də belə deyək, son vaxtlar sanksiyalar söhbəti aktuallaşıb. Yəni, Azərbaycanın ölkə olaraq durumu heç də yaxşı deyil hazırda. İndi bu məhdudlaşdırmaları belə etməyə çalışsalar və yaxud ən azından buna can atsalar, bu kimə xeyir edəcək ki? Mən xeyir məsələsi əlbəttə ki, heç kimə məncə bunun xeyri ola bilməz, nədən olmaz. Doğrudan da bir problem var ortada. Və biz bu problemi əgər bugün doğru diagnoz qoymasaq, biz əgər bugün bu problemin həlli üçün doğru yollar seçməsək, əlbəttə bu problemi həll etmək əvəzinə daha da böyüdə bilərik. Bu problem iqtisadi proseslərdən başlayıb, amma eyni zamanda siyasi etibar məsələsinə çevrilən, eyni zamanda azad düşüncə məsələsinə çevrilən və o çox ciddi bağı olan problemdir. Ona görə indiki halda biz beynəlxalq imicimizi və daxildə vətəndaşların dövlətə və idarə etmək olan inamını heç bir halda sarsmamız doğru olmaz. Bunu aradan qaldırmanın yegələ yolu nədir? Bir, ölkədə barışıq bir mühit yaratmaq. Yəni, insanların fikrinə, düşüncəsinə görə, hansısa bu və ya digər formada fikri ifadə etdiyinə görə ya da nə isə yazdığına görə həbsxanalarda saxlamaq və ya həbsxanalara şərliyib atmaq deyil. Bunları bir dəfəlik bu keçmişə bir, deyək ki, pərdə çəkmək və bu hər kəsə yeni bir barışıq elan edib, bundan sonra daha azad bir mühitin başlanğıcının startını vermək. Əlbəttə, bu bir anda olmaz, amma bu bir reallıqdır ki, Azərbaycan, əgər 15 il öncəki dövrə baxsaq, bugün xeyri geri gedir. 15 il öncə əgər biz bunu edə bilmişdiksə, bugün nədən edə bilməyək? 15 il öncəki dövlət büdcəmiz bundan az idi, 15 il öncəki əhalinin rifah səviyyəsi bundan az idi, 15 il öncəki, deyək ki, təbii təhsil səviyyəmiz bu qədər geniş, deyək ki, xaricdə təhsil almış insan səviyyəsi bu qədər deyildi, daxildə ali təhsillərin sahibi bu qədər deyildi. Və belə olan halda biz 15 il öncə müəyyən bir nümunələr ortaya qoyub, müxtəlif media qruplarımız var idi, müxtəlif media birliklərimiz var idi, qeydlərimiz var idi, hamısı işləyirdi, jurnalistlərin peşəkarlığı ilə məşğul olanlar var idi, televiziyalarda çeşitli proqramlar var idi, bir əldə deyildi televiziyalar, bu və ya digər formada, məsələn, ayrı-ayrı televiziyalarda mövcud idi, onların bəziləri bağlandı. Və demək ki, bizim resursumuz imkan verir, insan potensialımız imkan verir ki, biz bunu eləyək. Hə, o zaman biz nəyə görə biraz daha geri gedib, biraz daha mövcud problemlər həll etmək əvəzinə, daha da onu qangrinləşdirək? Məncə, ilk növbədə hökumət burada birinci addım atmalıdır. Bu, siyasi məhbus məsələlərini ləğv etmək, hamısını buraxmaq, mediaya təqib olan məsələləri, yəni jurnalistlərin içərdə olan və
bu və ya digər formada bugün təqib altında tutulan, tez-tez prokuraturaya çağırılan insanlardan əl çəkmək, eyni zamanda Azərbaycanda internet medianın azadlığını daha da genişləndirmək, digər mediyaya azadlığını təmin etmək, oradan əl çəkmək, bir sözlə, hökumətin, dövlətin mediyaya pul verməsinə ehtiyac yoxdur. Sadəcə ona qarışmamalıdır. İndiki halda mən son 5 ilin statistikasını çıxartmışam. 400 milyon dollar Azərbaycan dövlət büdcəsindən mediyaya pul gedib. 400 milyon dollar bugünkü pulla 650 milyon manatdır. Amma əvvəllər də biz bunu görürdük ki, Ələsgər bəy... Yəni, yox, bunlar, bilirsiniz, təbliğata gedən puldur. Təbliğata bu qədər pul xərcləmək olmaz. Misal üçün, xatırlamaq istəyirəm Heydər Əliyevin, mərhum prezident Heydər Əliyevin dövrünü. O vaxtda Azərbaycan qəzetlərini nəşriyyata külli miqdarda borcu olanda onu, səhv etmirəmsə, birinci Heydər Əliyev bağışlamışdı, ilk addımı o atmışdı. Yəni, həmişə mediyaya yardıma ehtiyacı olub. Mediyaya yardım, ona görə o zaman ehtiyac ola-ola medianı ələ baxımda edirsiniz. Ondan sonra media özünüz ayağı üzərində durma şansı yoxdur. Nəşriyyat dövlətin olduğu üçün dövlət borcundan imtina edə bilər. Amma alternativ nəşriyyatlar niyə bağlandı? Alternativ nəşriyyatlar niyə çap etməyə imkan verilmədi? Deməli, biz burada sadəcə bir dövlət nəşriyyatını monopoliya yaradıb, sonra da hər kəs ora bağlayıb, sonra da o borcları silməmizə ehtiyac yoxdur. Dövlət nəşriyyatının yanında müstəqil nəşriyyatları inkişaf etdirsəydik və ya inkişaf edirdi, onlara imkan yaratsaydıq, o zaman fərdi müqavilələrə biz qarışmazdıq dövlət olaraq. Biz o büdcəmizi daha fərqli təhsilə verərdik, jurnalistlərin daha yaxşı yetişdirilməsinə verərdik. Əlbəttə, ona da pul lazımdır. Bəli. Təhsil universitetlərin hamısında fakültələri bağladılar. Sadəcə dövlət universitetində saxlamazdıq. Orada da infrastruktur 50 cəmi 50 nəfər jurnalist yetişdirir. Slavyan universitetində də var. Yəni yox, cəmisi 3 tələbə, 2 tələbə. Yəni cəmisi bu il qəbul olunan 54 tələbə var. Və 54 tələbə əgər jurnalistika fakültəsində 9 milyon yarım, 10 milyonluq insan üçün siz hazırlayırsınızsa, bunun gələcəyi əlbəttə ki, çox çətin, qaranlıq görünəcək. Çox doğru faktdır. Naxçıvan Dövlət Universitetinin jurnalistika fakültəsində bu cəmi bir nəfər qəbul olmuşdu və onu bilmirdilər ki, sonradan yəni hara yönəlsinlər. Maraqlıdır o, həmin gəncin aqibəti necə olduğu, səhv etmirəm, sansısa digər universitetləri köçürüldü. 15 il öncədən siz misal gətirdiniz. Bəli, mən konkret olaraq 15 il ona görə dedim ki, biz 2001-ci ildə Avropa Şurasına girdiyimiz zaman xeyli həm qısa müddətli öhdəliklər də götürmüşdük, 1-2-3 illik, həm də mövcud qanunvericiliyin də yenidən əldən keçirilməsi vardı. Məsələn, KİV haqqında qanunda KİV-in qeydiyyatdan keçirilmə anlayışı qalxmışdı o zaman. Eyni zamanda məhkəmə qərarı olmadan artıq KİV-in dayandırılması mümkün deyildi. Təəssüf ki, son illər 19-cu maddəyə yamıya-yamıya xeyli müddə əlavə elədik və artıq televiziyalar Terradio Şurası da bağlaya bilir, KİV-i deyək ki, hətta Mətbuat Şurası bağlanmaq üçün məhkəmə müraciət edə bilir, Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Milli Təhlükəsizlik Nazirliyində o bölündü, yenə də o strukturda olan kimsə, yəni o hüquq onda qalır. Demək istədiyim budur ki, 2001-2003-cü ildəki vizyon 2003-dən sonra, xüsusən 2005-dən sonra artıq geriyə doğru istiqamətləndi və bugün gəldiyimiz nöqtə çox daha gerilərdədir 2001-dən. Siz yenidirəm 2001-ci ili, yəni 15 il öncə misal gətirirsiniz və siz misal gətirdikcə mənim yadıma son günlərdə aktiv olan bir məsələ düşür, aktual olan bir məsələ düşür. Prezident İlham Əliyev çıxışında 92-93-ləri misal gətirmişdi gənclərin qarşısında çıxışında və bundan sonra sosial şəbəkələrdə bir 92-93 hashtagı ilə bir yayılmalar vardı və hər kəs öz xatirələrini bölüşürlər 92-93-cü ildə olmuş xatirələrini. Mən uşaq olmuşam həmin dövrdə, mətbuatla da əlaqələrim çox az olub, ancaq televiziya vasitəsilə belə deyək. Amma sizin yəqin ki, gənclik dövrünüzdə düşür, siz xatırlayırsınız həmin dövrləri. Həmin media ilə, o vaxtki media ilə, indiki medianı fərqləndirmək, yəni nə qədər müqayisə etmək olar? Mən bayaq, təbii ki, başqa sualda bu məsələyə toxundum. 91-93-cü illər həm müharibə aparırdıq, həm müstəqillik mübarizəsi aparırdıq. Həm xalq hərəkatı vardı, həm də dövlət qurmaq istəyirdik. Yəni, dövlət quruculuğu, Sovet dövləti dağılmışdı. Yeni hər şey, mülkiyyət münasibətlərindən tutun, insan münasibətlərindən, hər şey yenidən qurulur. Sözsüz ki, bu keçid dövrü üçün xarakterik olan xüsusiyyətlər daha sonra oturmuş sistem üçün xarakterik deyil. Nə insan davranışları, psixologiyası baxımından, nə də ki, digər struktural məsələlərin. Amma 92-93-cü illərdə Azərbaycanda baxmayaraq ki, müharibə şəraiti idi, baxmayaraq ki, ciddi şəkildə ölkədə xeyli sayda şəhid verirdik biz cəbhədə. Eyni zamanda strukturlar tam oturmamışdı. Amma
məsələn, parlamentin bütün iclasları deyək ki, canlı yayılırdı. Bəli. Və orada çox pluralist, fərqli düşüncələr müzakirə edirdi. Bugün biz parlamentdən hətta gedib özümüz, öz kameramızla nəyisə yaza bilmirik. Doğru. Bu, indi bir müqayisə üçün deyirəm, mən, idarə etmənin şəffaflığı baxımından. İkincisi, o dövrdə, məsələn, AYNES kimi bir televiziyanın yarandığı dövrlər təxminən o dövrə çıxır ki, tamamən müstəqil fəaliyyət göstərirdi. Dövlət televiziyasından qopmuş bir televiziyaydı. Dövlət televiziyasının özündə fərqli düşüncələr var idi. Eyni zamanda, bəlkə hökumətə ən çox tənqid edən qəzetlərdən biri Azərbaycan qəzeti idi, hansı ki o rəsmi orqanı idi. Demək istədiyim budur ki, Azadlıq qəzetinin özü yeri gəlirdi, hansı ki o xalq cəbhəsinin qəzeti idi, hökuməti tənqid edirdi, ailələr məmurları tənqid edirdi. Və bu günlə müqayisə etdiyimizdə, o zaman müstəqil medianın, mən deyirəm, formalaşma mərhələsi başlamışdı. Media reklam almağa başlamışdı. İndi baxın, siz bugün medianın reklam bazarı çox məhduddur. Bəli. Və alternativ düşüncədə daşıyacağı olan mediaya reklam vermir bir iş adamları, qorxur. Bu bir gündə yaranmayıb, əlbəttə ki, bir iş adamı əgər bir, deyək ki, fərqli düşüncə daşıyıcısında öz reklamının getdiyini gördüyü zaman, daha sonraki fəaliyyətinin ciddi şəkildə artıq imkansız hala gələcəyini düşünür buna görə. Deməli, bu mühiti öncə əritmək lazımdır. Və o zaman ondan sonra dövlət dəstəyi ilə biz medianı ayaq üstə nə qədər tuta bilərik? 2001-ci ildə öhdəliklərimizdən biri də o idi. Azərbaycanın dövlət resurslarını, dövlət televiziyası daxil olmaqla dövlətin mediadakı əlini çəkmək və medianı tamamən qeyri-dövlət, dövlətə aid olmayan qurumların, fərqlərin, hüquqi şəxslərin, fiziki şəxslərin öhdəsinə vermək. Amma biz nə edək? 2001-dən sonra proses 2003-də öhdəliyin vaxtı bitdi, 2005-də biz ictimaiyyəni yaratdıq, 2007-2009-da dövlət televiziyasını daha iki kanal açdıq. Yəni biz dövlətin əlində bugün televiziya, radio sayını ona çatdırmışıq. Bura Naxçıvanda olan və Bakıda olan qurumları da üst-üstə qoyanda. Bugün dövlət büdcəsini ona görə deyirəm. Son 5 ildə 400 milyon dollar biz dövlət büdcəsindən pul ayırmışıq mediaya. Əlbəttə, bu vətəndaşın başqa yerinə də yönələ bilərdi. Bu özəl sektordur. Media özəl sektordur. Və bir özəl sektoru inkişaf etdirmək əvəzinə biz dövlətin üzərinə yük yaratdıq. Daha sonra da artıq ələ baxımla da gətirmişik. Bugün istənilən redaktor nə qədər müstəqil olsun, gözün dikib ki, və dəstək fondu ona görə bu il nə qədər pul verəcək. Doğru. Yəni, bu bir ələ baxımlıqdır. Amma o özü öz işin qurmalıdır, öz reklam bazarını tapmalıydı. Təbii ki, burada siz irad bildirə bilərsiniz ki, nə qədər bazar var, nə qədər bazar mühiti var, bazar münasibəti var ki, media reklam tapsın. Bu da əslində hökumətin bir problemidir. Siz əgər iqtisadiyyatı yəni, azad bunu da yaradan bir hökumət. Bəli, iqtisadiyyatı azad qurub, azad münasibət qurmazsanız reklama ehtiyacı yaranmaz, monopoliyadır. Monopoliyada da məhsul satmadır, səndən başqa alan olmayacaq. Hər kəs sənə yönələcək, o zaman sənə reklam vermək ehtiyacı yoxdur, o zaman media ölmüş olacaq. Bu baxımdan Azərbaycan keçmiş Sovet Respublikaları içərisində adam başına düşən ən az reklam alan ölkədir. Və bunun da yeganə səbəbi bazardakı olan münasibətlərdir. Əsgər bəy, bir məsələ də var. Adətən sosial şəbəkələr belə deyək, indi insanlar ən çox sosial şəbəkələrdə aktivdirlər və orada tənqidlərini və öz fikirlərini orada bölüşürlər. Əgər sosial şəbəkələrə bir tənzimləmə adı altında sizin dediyiniz kimi bir nəzarət olarsa və yaxud da ki, belə deyək, tam nəzarətə götürülərsə və yaxud qapadılarsa, insanlar onda tənqidlərini harada səsləndirəcəklər, öz enerjilərini harada boşaldacaqlar? Mən bütün cəhətlərə baxmayaraq ki, bu cəhətlər artıq oldu internetin deməli, tənzimlənməsi ilə bağlı internet medianın, hətta Cinayət Məcəlləsinin 147-148-ci maddələrinə müəyyən müddəalar əlavə olundu. Amma Azərbaycanda interneti məhdudlaşdırıb və internetin bu və digər formada nəzarət altına alınma şansı yoxdur. Bu istəklər var, amma bu real tətbiq oluna biləcək bir şey deyil. Çünki bunun tətbiq olduğu andan etibarən Azərbaycan artıq ümumiyyətlə dünya sivilizasiyasından qopmuş olar və bu qopma uzun müddətdə çəkməz. Bu aspektdən bu cəhətlərin boş bir cəhət olduğunu düşünürəm. İkincisi, texniki baxımdan. Əgər siz şəbəkədə varsınızsa, nə məhdudiyyət qoyursunuz, filtr qoyursunuz, qoyun, biriləri onu dəlib keçəcək. Baxın, Türkiyə qısa müddətdə Twitterə bir blok qoymuşdu və həmin vaxt Twitter istifadəçiləri bir dəfə yarım artdı. Bəli, bəli. Hansı ki, rəsmi olaraq ölkədən çıxış məhdudkən bir dəfə yarım artdı. Bu o deməkdir ki, siz əgər bir şeyi qadağan edərsəniz, dərhal onun üzərindən, başqa yollarla ona daha çox cəlb edici hala gələcək.
Ona görə Azərbaycanda sosial şəbəkəni kontrol altına almaq deyil, sosial şəbəkəni bir ictimai nəzarət institutu kimi qəbul edib, orada olan müzakirələr, ağıllılarını bəli, idarə etmədə müəyyən düzəlişlərə getmək, yanlışları düzəltmək, bu və ya digər form neqativ halların düzəlməsində sosial şəbəkənin rolunu müsbət mənada ondan faydalanmaq daha önəmlidir. Çünki elə problemlər var ki, orada ictimailəşir, bəli, oradan bugün, sonra mediaya baxın, çıxır və ondan sonra həllini tapır. Kim istifadə edir interneti? Daha ağıllı, daha texnologiyanı bilən insanlar. Texnologiyanı daha çox bilən sözsüz ki, ağıllı insanlardır. Hı-hı. Və bunlar əgər bir şeylər yazırsa, bunun 90%-i deyirsə ki, bu rəng yaşıldır. Siz deyə bilərsinizsə, bu qırmızıdır, 10%, o zaman deməli, siz çoxluğa qarşı gedərək, əslində, doğruya qarşı gedirsiniz. Bu aspektdən, sosial şəbəkədə əgər bir məsələ gündəmə gəlir və çoxluq da onu gündəmdə oturdursa, deməli, orada bir problem var. Siz o problemi ortadan qaldırmağa çalışın, o danışanları susturmaqla problem biraz da böyüyəcək. Və bugün biz nədənsə daha çox danışanları susturmaq, danışanları qorxutmaq, beləliklə problemi göstərməməyə çalışırıq. Halbuki o problem o zaman daha böyük bir problemə çevrilib, daha sonra bizi özü bərabərində udacaq. Və bundan qorxmaq lazımdır. Təşəkkür bildirəm Ələsgər bəy, sizə studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişinin. Bugünkü qonağım media məsələləri üzrə ekspert, hüquqşünas Ələsgər Məmmədli idi aktual verilişi. Bugünlük burada öz işini yekunlaşdırır. Yenidən görüşmək ümidi ilə. Salamat qalın. Thank you.